aldı, beni kocalttı. Beten yolunda akıttı ızganını, bu yolun sonunda verdi şirin canını. Oğlum şehit oldu, gözüm kanla doldu, bir teselli var bu yol cennete. Sığınırak oğlum. Rasida. Şehrimizin sakinleri ve şehrimizin bu. Dalım olduğu şimdi gün her birimiz Azerbaycan'ın kahraman oğullarından biri olan Kötan yolunda canını kesmek, canını feda etmiş Şehit Hüseyin Obreçer benim oğlu. İnsan bu hastalığa geldiği ki Reşat cennetiyle bu dünyada kazanırsa. Şimdi 23. yılda bilirsiniz ki Karabölü Sarı Zonası'nda lokal karakterinden terör tedbirlerini ötü kesildi. Bunun esas meksedi Ermenistan silahlı güvenlik tarafından bağımsız olarak hemen zonada yerleştiren dövüş ürünleri. Aynı zamanda radyo elektron kurguları ve diğer kurguların mahvedilmesi karakteri taşıyırdı. Ve həmin döyüşlərdə böyük qəhrəmanlığı şücaət göstərən Reşat Hüseynov şəhidliyi zirvəsində dedi ki, sentyabr 23-cü ildə məsələ burada, müqəddəs məkanda şəhidliyi zirvəsində hərbi xidməti zamanı Rusov medallarla təyit olunub Reşat Hüseynov Azərbaycan Silahlı Qüvvələrinin 90-cı ildə birinci, ikinci ve üçüncü dereceli kuşatlık hizmeti yeri medalları. Ve vefatından sonra ise Azerbaycan Respublikası'nın gösterdiği kahramanlıklara göre tüm dereceli vatana kuşatlıkçı da ordeni ve vatan uğrunda medalı ile tarif olunmuştur. Tercih adında iki evladı var. Alın, evladlarını korusun, ailesini korusun. Çünkü Reşat necə ki, öz kalemine
gələcək nəsillərin xoşbəxtliyini paylaşsın. Xoşbəxt eləsin, onları qorusun inşallah. Və Şirvan şəhərində bilirsiniz ki, bütün şəhərlərin doğumlarının günləri öz zaman qeyd olunur. Və bu da şəhərlərimizin necə görmək və ekranla yad edildiyinin bir nümunəsidir. Bugün hansı hava şəraitindən asılı olmayan və günün hansı gün olmanın asılı olmayan da bu izinlərin toplaşmış olsa, həqiqətən də belə bir rahatsızlıqdır ki, şəhərlərimizin görmək və ekranla yad edildiyinin bir nümunəsidir. Çoxdurur. Şəhərli barədə çox danışmaq olar. Şəhidlik müqəddəs bir amaldır, hansı ki, vətən olduğunda, torpaq olduğunda, millət olduğunda, xalq olduğunda canlı qədər etməkdir. Allahdan şəhidimizin ailəsinə səbir diləyirəm. Onların tüm sağlığında tüm şəhid ailələrinə səbir diləyirəm. Və Rəşadın da tüm sağlığında tüm şəhidlərimizin ruhunun şad olmasını arzu edirəm. Allah bütün hərbiçilərimizi, ordumuzu, dövlətimizi, xalqımızı, Milletimizi korusun, Ali Başkanlarımızı korusun. Bir daha halkımıza müharibə göstermesin. Mesela da şimdi yolu da halde olsun, tüm dünyada şimdi olsun. Mütlerimize göre mutlulara, yarışlarla danışmak istemem. İzazenizle, tedbirinizde iştirak eden yaşayışlara söz vermek istedim. Bugün Yeni Azərbaycan Partiyasından Zamir Məlli, Yeni Azərbaycan Partiyasının Şirvan Şəhər Teşkilatından Şəhər burada iştirak edilir. Çok büyük bir söz ona verir. Çok sağ olun. Daima Aziz Şəhər Bəlliye Partiyasının her zaman onur ve Şəhər Bəlliye Partiyasının Şəhər Bəlliye Partiyasının Her zaman tedbirlerimizi bunu bir şehirlerimizi yad ediyoruz. Elbette ki bu devam olacak. Her zaman bir şehirlerimizi olan özellikle göstereceğiz. Ve hem çünkü kalamın gereği her zaman arzuluyor ki keş elə mənim evladım sonuncu Şirvanın şəhidi olsun ki Allah bir də bizim şəhərimizə belə bir qismət eləməsin belə bir ağır günü amma baxın nə qədər də ağır olsa nə qədər də biz həm onu qürur hissinə keçirir hər zaman şəhidlərimizə necə deyim gələcək gənc nəslimizə bir örnək misal çəkirik və əlbəttə şəhidlərimizin əziyyəti hədər getmədi baxın Elə Polkovnik Rəşad Hüseynovun şəhadətindən sonra Azərbaycanın əldə elədiyi naibətlərə bir baxın. Azərbaycanın rəhbərinin son səfərlərinə bir nəzər yetirib. Baxın görün, hansı yolu, hansı cığırı bu bizim şəhidlərimiz Azərbaycan xalqının arasında. Və elə çox uzağa gedmir, elə son cənab prezidentimizin iştirak elədiyi təhlükəsizliyə yəni qədər Münhendəki keçirən bir beynəlxalq tədbirdə hər birimiz böyük bir hissi keçirmişdir. Bütün dünya rəhbərləri cənab prezidentimizlə görüşməyə növbəyə durmuşlar. Bu mənim bir nümunəsidir. Bu dövlətimizin əldə elədiyi, bu şəhidlərimizin canı bahasına əldə elədiyi naibiyyətlərin bir necədir, zirvəsidir. Biz ümid edirik ki, bundan sonra da Azərbaycan xoş günlər yaşayacaq bu şəhidlərimizin sayəsində. Bunların, yəni biz fəxarət hissi ona görə keçirdik ki, bunların qanı hədər axmadı. Azərbaycan doğrudan da müstəqilliyin əldə elədi, sərhədlərin bütövlətdi və nəticə olaraq bizim gənclərimizə, bizim babuqdan balalarımıza böyük bir nümunə oldular. Yəni hər birimiz o təhsil ocaqlarında olanda görürsünüz ki, bizim şəhidlərimizə nə qədər hörmət ehtiram orada bəslənir. Hər məktəb, hər siniflərdə adlarla şəhidlərimizin adına siniflər ayrılır. Və nəticə olaraq bizim tədbirlərimizdə belə keçən möhtəşəm tədbirlərimizə iştirak edən bizim o fidan balalarımızın söylədiyi şeylərə baxanda görürsünüz ki, doğrudan da Azərbaycanın gələcəyi dərdi əllərdir. Bizim bu balalarımız Azərbaycanın gələcəyini təmin edəcək. Və biz qurur hissi ilə bir də qeyd edirik ki, bu günləri əldə eləmiş, vaxtı şəhidlərimizin canı bahasına əldə elədiyimiz müstəqillimiz əbədi daimidir, sarsılmazdır. Və qeyd elədiyimiz kimi hər zaman bunu qeyd edirik. Ən böyük təxarət hissimiz də ondan ibarətdir ki, din Azərbaycanın o möhtəşəm üç rəngi bayrağı, Azərbaycanın bütün bu şəhərlərini qururla müstəqildir, artıq Azərbaycan bütövdür. Bu günləri sadəcə olaraq bizim
necə deyim, insan hər zaman arzularla, ümidlərlə yaşayır. Bunları bizim arzularımız da, ümidlərimiz nəyə bağlıdır? Türk Azərbaycanın gördüyü gəlsin ki, bir müstəqillik qeydilək. Bax, belə gedirsəm, Şirvan əhalisində bir yerdə bütün Azərbaycanın müstəqilliyini qeydilək. Mən hər bir şəhid ailəsinin qarşısında baş əyirəm. Biz neynəsək də sizin qarşımızda heç cür o borcluğumuzdan çıxa bilmərik. Bu, deyirsiniz, candan oynası yoxdur, insan olsun ən əziz candır. Amma bacardığımız qədər hər zaman sizlərin, bax o iki dənə Rəşidə və Xədicə xanımın qulluğundayıq. Azərbaycan xalqı hər zaman onları öz qoyanısı ilə əhatə edəcək. Rəhim ki, sizə böyük belə necə deyim, öz rəqbətini göstərəm, bildirirəm ki, sizə minnətdarım bildirirəm ki, belə iyi devlat deyilmişsiniz. Allah sizi var edəsin, Allah sizi qorusun ki, bax belə iyi devlat deyilmişsiniz. Allah cəmi şəhidlərimizə rəhmət edəsin, Allah dövlətinizi qorusun, bayrağımız hər zaman uca dalgalansın, Allah cənab prezidentimizi qorusun, minnətdarım diqqətinizə görə. Bugün tədbirimizdə Şirvan şəhər daxili qoşunların ön sayıları hissəsinin tamamlayacağını Hürmetli tabi iştirakçıları, ben ne diyelim, çok vaxt aparmak istedim. Vendeşadan keçdiyi ister hərbi, ister həyat fəaliyyətiyle bağlı, həmçinin onun daşıdığı müqəddəs şəhid adının bizə verdiği durumdan kifayət qədər qanıtıldı. Mən sadece məsələni bilgiləmək istəyirəm ki, bugün bizim Rəşad qardaşımız başda olmaqla şəhidlərimizin bütün hərbi tərbiyədə, hərbi qürurvericiliyidə, necə də hərbi örnəkdə çox böyük rollar oldu. Deyildiyi kimi, antiterror əməliyyatı etdiyi sütka çəkmədi. 23 saat ərzində artıq düşmən başındı, məğlub oldu və bugün Azərbaycan tam Rəşad kimi oğulların sayəsində tam ərazi təbiyyini əldə edib. Günləri biz alını açıb, ucu ax, təxirən deyirik ki, torpaqlarımız işğaldan azad olunur və bizlərə bu məsələ, belə deyim, bu şərəfli qorxanı daha da qorxanla daşımadı, bizə bu şəhidlərimiz qismət elədi. Bugün artıq biz onu qürurla daşıq, hər zaman qürurla daşıq. Amma işğalda olanda torpaqlarımız, həqiqətən bir utanc hissi var idi şəxsən bizim üzərimizdə. Bizim gənc nəslini görürsünüz, gənc əsgərlərimizi görürsünüz, gəlirlər, ziyarət edirlər, onların hərbi tərbiyəsində çox böyük rolu var. Örnək götürürlər, istər hərbi istərlərdə yaradılmış şəhidlər üçün olan komplekslərin ziyarətində. Yəni, bu məsələlərdən daha çox danışmaq olar. Mən bir daha Rəşad qardaşımın timsalında bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Allah onların valideynlərinin hər birinə səbir versin. Onlar əbədiyyətdədir, onlar müqəddəs bir zirvədədir. Onlarla yalnız bir qürur duya bilərik. Allah rəhmət eləsin. Əlim Əlim, mənim dedikləri, Kəndi şəhərindən də şəhidinizin hərbi yoldaşları böyle iştirak edirlər. Onlardan çox istəyən varsa... Allah səhəm şəhidlərimizə rəhmət eləsin. Qanan Falkon üçün dəstək komandımızdır. Ümumiyyətlə, Qanan Falkon bizə hər zaman qəhrəmanlığı nümunəsi olmuşdur. Yediyi, qorxmazlığı bizə öyrənmişdir. Hər zaman onu təbliğ edərmişdir. Axırın sözləri İskəndərov, daima irəli, mən şəhid olsam belə, daima irəli, yetər ki, bizim torpaqlarımız öz azadlığına qorxsun. Qanan Falkon dediyi kimi doğuldu, öz şəhidində qorxdu, öz torpaqlarımız azad oldu. Allah səhəm şəhidlərimizə rəhmət eləsin. Allah ahlətə sarılır. Başqa çıxış etmək üçün söz olan varsa da olsa, mənim mərkəsində sözünüzü edəcəm. Başqa olan اللهم صل على اللهم أمن كان يتبلى أئمة المعصومين وإلى روح المرحوم بالفاتحة Baş edirəm, sürhan uzlar. Bir məni ehsan veriləcək, rəhmət dinlə.
ad günüdür. Her şeylerim hamur. Sana davet edeceğim. Buradan çıkıp hayata gelin. Ben şehidim, ölmemişim. Şehirlerde, gazelerde yaşayacağım. Resimlerde, filmlerde yaşayacağım. Halkımın kahramanıya hiç zaman unutulmuram, köylerde yaşayacağım. Atıp tüsek kimi söyler şehitler, ahınız dağları çıktı göylere, bedeller tahtalığında lüktü yere, sonradan çekilir yaratırlara. Allah size şehitlerine yaratırlara. Gedin ənizi geyin, ənizi geyin. Allah razı olsun, mekanı fenerlesin. Allah'ın yerinde bende rahatlasın. Ailesine, anasına, atasına, kumru sevil versin. Ruhu çağız olsun. Allah bu şehirlerimize rahatlasın. Bundan sonra halkımıza güzel günler nesillesin Allah. Thank you.